Şəhər Agentliyinin təlimçi ekspertidir. İqtisad üzrə fəlsəfə doktorudur. Bunun digərlərini də deyim. Gözəl yazıçımızdır, uşaq yazıçısı, Tim Günəş Yatının rəhbəri, yaradıcısı Çinarə xanım Köçərli. Qarşınızdadır Çinarə, xoş gəldiniz. Səfa gətirdiniz amma. Qovluğumu da əmanət elədim Çinarəyə, buyur əzizim. Esselamu Aleyküm ve Rahmetullah ve Berekatuhu. Hoş geldiniz. Ben bugün hem ixtisasım gereği hem de tuttuğum bu İslam yolu gereği halal biznesin sirlerinden danışacağım. Çünkü felsefe doktoru olarak elimi işimi müdafiye ederken araştırmalarım beni her defa təsdiq edir ve beni İslam'a bağlayırdı ki iller evvel Kur'an-ı Kerim'de buyurulan ticaretle bağlı olan kaydalar öyle həmin kaydalardır. Sadece olarak elm bize onu ayrı cürə gösterir. Ve ben şimdi size İslam ve elmin karşılığında, vəhdətinde bu halal olanları söyleyeceğim ki, siz özünüzle mənə haqq kazandıracaksınız. Zəriyyət surası 56. ayet. Allah Teala buyurur. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları ve cinleri mənə ibadət etsinlər deyə yarattım. Bəs yaşamaları üçün, bəs onların ibadəti üçün, əyinlərinə qeymi almaları üçün və yaşamaq üçün evlərinin olması üçün nə etməlidirlər və halal ticarətə bir yol kimi, halal ticarəti bir yol kimi bizə bıraxdı. Bunu da Bəqərə surəsinin 275-ci ayəsində buyuraraq ki, və əhəlləllahu l-bəyə və hərrəmər ribə söyləməklə. Ticareti sizə halal, sərəmi isə sizə haram etdim. Deməklə, ticaretin halal bir ibadəti biz üçün lazım olan o geyimi, evi, yerəyi, uzini bizə vermək üçün yol göstərdi bizə və eyni zamanda qadınlara, ticaretçi qadınlara ürək olaraq demək istəyirəm ki, Allah Rəsulunun zövcəsi, yəni sevimli zövcəsi Xədicənin məhz ticaretçi olmağı size bir daha buna ürək verməlidir. Ve orada en esas məqam Peygamber sallallahu aleyhi ve sellem duyduğu kimi en doğru kazanç nedir sualına cevap? Sizin halal yolla kazandığınız, halal yolla ettiğiniz ticarettir. Ve hem ayette hem hadiste halal sözünün gelmesi bunu gösterir ki yalnız ticaret etmek kifayet etmir, onun halalını etmek önemlidir. Ve halalını etmek için ne etmeliyik? Ben bir neçe punktlar qeyd etmişim ve vaxtıma nezaret için de onu vərəqdə qeyd etdim. Çünkü insan özünden danışanda vaxtı tuta bilmir. İxlaslı olmak, çünkü her bir əməlin içerisinde niyet, ixlas önemlidir ve bunun elmden əlaqəsini size deyəcəm. SDP deyilə bir analiz var. Brendini yaradan, istənilən insan o analizden başlayır. SDP analizinden segmentation, targeting ve position var. Position mövqelənmədir. Hansı ki bir brendi yaradan insan önce buna fikir verir ki, mən nəyə mövqelənəcəm ve həmin mövqelənmənin içərisində slogan yaranır. Slogan nəyə xidmət etdiyini insanlara, müştəriyə göstərmək üçün olur ve o slogan həmin brendin niyyətini göstərir. O slogan bildirir ki, sənin cəmiyyətdə faydan nə olacaq və o slogana xidmətin, doğru dürüst xidmətin sənin brendinin güvənini qazandırır. İslamın dediyi ixlas da budur. Sən hansı niyyəti qoyaraq ticarətinə başlayacaqsan. Və bunun üçün önəmli olan Fatih surəsinin 3-cü ayəsini gətirəcəm. Yə əyyuhənnəsus qurul niyumətəllahi aleykum. Hər min xaliqin qayrullahi yərzuqun minəs-səmai vəl-ərd. Nə deyir? Deyir ki, ey insanlar, Allah'ın size verdiği nimetleri hatırlayın. Yerlerde ve göydə Allah'tan başka size ruzi veren var mı? Bakın dostlar, bu ayeyi her zaman kulağımızda sırğa etsək ne olacak? Rəqiblərimizə paxıllıq etməyəcək. Niye? Ona göre ki, bu ayeye göre biz düşünecek ki, rəqibime verilen ruzi Allah'tandır ve Allah'ın hikmətindən sual edilmez. Həmçinin sənə ruzi az gələrsə, yenə də paxıllıq etməyəcəksən, həsəd yaranmayacaq. Niyə görə düşünəcəksən? Bu ruzi də Allahdandır və nəticə
ülkede elə elimin de dediği kimi ancak pula odaklanmayan bir biznesmen güven verir ve daha dayanıklı bir brende sahip olur. Ona göre de yine de burada düşüneceksen ki her bir ruzi Allah'tandırsa ben artık adeten rekabet prosesinde insan yolundan çıkabilir, daha çoğunu kazanmak için harama yönelebilir. Demek ki bu ayet Fatih Suresi bu aramızda sırda olacak. İtaayetten yayılmamak çok önemlidir. Sen bugün ticaretin var diye ben kazanırım diye Allah'ın olan ibadeti kenara koysan ne baş verir? Namazının vakti yetişti, kılmadı. Laf elə tutar ki namaz kılmayan biridir ama halala riayet etmedi, birini aldattı, düşündü ki daha çok kazanır. İtaayet önde gelecek. Buna da Talak Suresinin 2. 3. ayetini daima hatırlayarak buna gelecek. Ve men yettegillâhe yec'al lehu mehrecen ve yerzukuhu min heysu le yehtesib. Ne deyir? Allah'tan korkana Allah çıkış yolu gösterer ve ona tesevvürü getirmeyen bir yerden ne diyen ruzi bahş eder. Ve hemçinin orada Allah en zengindir sözü de var. Demek ki zengin olan Allah, sen ne zaman ki ondan daha çok korkacaksan, o zaman seni huzurlandıracak. Gözüne görünen o daha vaktimi daha çok ticarete sərf edip, eybi yok, ibadetimi qırağa koyarım, daha çok kazanırım, o senin gözüne görünendir. Ama esir kökünde olan bereket, vaf senin itayetinden sonra olan bereketdir. Ve başka bir hadisi getireceğim, çok sevdiğim. Kimin məqsədi yalnız dünya olarsa ona dünyada bir sıkıntı ve kaşbaşlık veririk. Kimin ki məqsədi ahiret kazancı olarsa biz ona ne veririk? Dünyanı onun arkasınca yönelderik. Dünya özü senin arkanca düşer. Çünkü senin niyetin yani daha esas olandır. Ve halal olandan yemek məqamı çok önemlidir. Bugün ticaret eden burada olan halal festival olduğu için ekseriyyeti ibadet əhlidir ve kimden soruşsa diyecek ki ben halallıqla pul kazanıram ve halallıqla ticaret edirəm ki biz de hüsnü zannedir, belə düşünürük ve ayeti hatırladıram. Bəqara Suresi 168. ayet deyir: Ya eyyuhallazina amanu enfiqu min tayyibati ma kasabtum. Bu ayet Bəqara Suresi 267. ayet. Bu ayeti biz laf halalda ticaret etsək belə bu ayeti unuduruqsa artık ticaretimizde şüphe etməliyik. Ayələdir, ey iman gətirənlər və sizin üçün torpaqdan yetişdirdiyiniz şeylərdən yaxşısından Allah yolunda xərcləyin. Və orada enfiqu kəlməsi əmr mənasında gəlir. Əmrlə gələn istənilən bir söz Qur'an-ı Kerimdə artıq bizə vacibdir. Bu ayə dəlildir ki, burada məqsəd sədəqə yox, hansı ki biz öz xoşumuzla bunu veririk. Bu ayet zekatı nəzərdə tutur dostlar. Ve bu məqama mütləq gələcəm. Ve halal ruzi kazanmak yalnız mən halal sattım ve o pulu götürdüm, heç kimi aldatmadım demek değil. Yalnız bu kifayet etmir. Malın temizlenmesi için malın zekatı vardır. Bunu çoxumuz bilmirsiniz. Ve mən çok istəyərdim ki burada ticaret edənlərdən burada daha çok əyləşərdilər. Ve çok çünkü mən öz təcrübəmdə görmüşəm ki hətta elə insanlar var ki, bilmədiyindən bunu etməyib və deyəndən sonra onu edirlər. Zəkat çox adam elə bilir ki, evində olan 85 gram qızılın dan verilən zəkatdır. Yox, zəkatın 4 növü var dostlar. O növlərdən biri də maldan çıxarılan zəkatdır. Və mən onun qaydasını izah edəcəm. Və nə gözəl ki, əgər içərimizdə 100 nəfərdən biri də bu əməl etsə, nə xoş mənə? Bu nə deməkdir? Əgər siz indiyəcə zəkat verən biri deyilsinizsə, bax elə bugün özünüzün satmadığınız əlinizdə olan məhsulu gedib hesablayacaqsınız. Hansı ki artıq ona qiymət qoymuşsunuz, xalis mənfəətinizi yox. Satış qiymətinizi, hansı ki ona marjanı, marka, hamısını əlavə etmişsiniz. Mən kitabı, mən özüm kitab ticarətinə məşğul olan kimi deyirəm, mən 8 manatdan bir kitab satıram və həmin kitabdan mənim ambarımda onda nə var? 5 dənə də dükanda var. Bir yerdə 15 dənədir. Mən onu hesablayıram. Həmin gündən etibarən əgər o 80 fərqi yoxdur, 85 qramı keçib ya yox. Nə qədər olursa olsun, bax bu incə məqamdır. Hətta 200 manatlıq malım varsa belə
onun 2,5 faizini mütləq şəkildə zəkat çıxardırsan. Yəni sənin 1000 manatlıq malın varsa, 25 manat malından zəkat çıxardırsan. Bu var, bu olmalıdır. Bu necə sən rahat şəkildə vergini verirsən, zəkatın da sənin boynundan malına görə vacibdir. Ki mən məhz bu burada, bu stenddə, bu mövzunun yəni çıxmağının səbəbi inanın ki bu mövzuya toxunmaq idi. Çünki çoxumuz bunu bilmirik və bu vacib məsələdir. Bu bizdən deyil, bu bizə bir nəyi gətirir. İnanın ki malımıza bərəkəti gətirir. Yəni ağlımıza gəlmədiyi halda. Bu bəlkə müəyyən vaxtdan sonra sizə çox böyük məbləğiniz varsa böyük görünə bilər. Amma bilin ki sizə onu qazandıran Allah. Tutaq ki 1000 manata görə 25 manat az bir məbləğdir. Amma o 1000 manatı sizə qazandıran var. Və siz oradan o 25 manatı siz bu cəmiyyətin övladlarına xərcləyəcəksiniz. Və siz o halda həsəd olmayacaq. İnanın ki sizə həsəd edən olmayacaq. Çünki ən azından düşünəcək ki bu adam çox qazanırsa demək çox zəkat verir. Çox zəkat verirsə çox kasıba yardım edir. Sizcə sizə kimsə həsəd edə bilərmi? Edə bilməz. Sadəcə biz onu etmirik və o güvəni vermirik ki, yəni insanlar belə düşünür. Və mən düşünürəm ki vaxtı keçməməliyəm. Ona görə burada şübhəli olanlardan çəkinmək məsələsinə toxunmaq istəyirəm. Bəzən biz özlüyümüzdə əminik ki, mən hər bir şeyi halal edirəm və burada heç bir haramçılıq yoxdur. Amma Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə bir hədisi var. Halal da bəllidir, haram da bəllidir. Bunların arasında şübhəli olan bəzi şeylər var. İnsanların çoxu bunu bilməzlər. Kim şübhəli şeylərdən çəkinərsə, dinini və namusunu qorumuş olar. Kim şübhəli şeylərə qalarsa, qoruğun kənarında otaran çoban kimi çox keçməz ki, o qoruğa düşər. Bilin ki, Allahın yeryüzündə qoruğu haram buyurduğu şeylərdir. Diqqət edin, bədəndə, bax, ən önəmli məqam budur, bədəndə bir ət parçası vardır. Əgər o yaxşı olarsa, bütün bədən yaxşı olar. Yox, əgər körlanarsa, bütün bədən körlanar. Bilin ki, o ət parçası qəlbdir. Bunu niyə görə dedim? Şübhəli şeylər bizim qəlbimizin körlanmasına səbəb olur. Şübhəli şeylər. Ona görə şübhəli olanlardan çəkinəcək. Yəni, düşünürsən ki, mən burada bunu etsəm, olar mı, olmaz mı, nə vaxt ki şübhəyə düşdün, artıq onu araşdırıb şübhəli olandan çəkiləcəksən və əli açıqlıqdan danışacağım. Əli açıqlığı da İslam buyurur dostlar bizə və bunun elmi cəhətlərdə, iqtisadiyyatda bu var. Müştəri məmnuniyyəti deyilən bir anlayış var. Müştəri məmnuniyyəti dedikdə sizdən soruşsam, deyəcəksiniz ki, aldığım məhsulu necə ürəyim istəyirsə, o cürə mənə verilməsindir. Əsla. Aldığınız məhsula verdiyiniz bu, sizin haqqınızdır ki, sizə lazım olan xidmət göstərsin və sizə həmin mal verilsin. Bu sizi məmnun etməz. Məmnun edən sizə ekstra verilənlərdir. Əlavə üstündə verilən hədiyyə, sizə gözəl təbəssüm, sizin üçün sonrakı xidmət, soruşmaq ki, bu necədir sizin aldığınız məhsuldan razısınız ya yox? Budur müştəri məmnuniyyəti. Hansı ki, bunu da daha-daha öncələr İslam bizə demişdir ki, ticarətdə əli açıq olacaqsan, geniş, ürəkli olacaqsan, bundan da nə buyurur, hədis var. Mələklər sizdən əvvəl yaşamış insanlardan birinin canını aldıqda soruşdular. Heç xeyrxalq bir iş görmüsənmi? O dedi, mən həmişə öz xidmətçilərimə borcunu qaytarmağa imkanı olan adama belə möhlət verməyi və ona güzəşt etməyi əmr edərdim. Və bu səbəblə də heç bir əməli olmadan belə cənnətə daxil oldu. Və bazarda qışqırmaqdan çəkinmək, İslam bizə bunu deyir və bunu marketinq də bizə deyir. Çox bağırılaraq, çox reklam edilən, çox qışqırılaraq bir şeyi alın-alın deyilən bir məhsul güvən vermir. Hətta bu anti-reklama gətirib çıxardır. Marketinqdə də bu belədir. Bağıraraq, şahım deməyəcəksən, bu bağırmaq dedikdə də o dediyimiz qışqıra-qışqıra nəsə demək deyil. Öz malını üstün tutub, başqa bacının məhsulunu pisləmək, başqasının məhsulunu aşağıya salmaq, onun müştərisini önünə çəkmək, hamısı bunun içərisində girir. Loğman surəsində də bu da buyurulur. Yerişində həddi gözlə, çoxunuz bilirsiniz bu ayəni. Danışanda səsini alçal, çünki ən çirkin səs uzun qulağın səsidir. Varlıya da, kasıba da ədalətli yanaşmaq və çox önəmli məqam İslamda haramdır ki, bir məhsula iki qiymət qoymaq, mən bunu da görürəm.
imkansız gəldikdə ona aşağı qiymət deyil. Biraz çox yaşayan geyimli, daha çox pulu gəldikdə malın qiymətini dərhal qaytarır. Etməyin, siz bunu etməyin, heç olmasa yoxdur belə bir şey. Məmala bir qiymət qoyacaqsan və burada da yenə də marketingdə fil və siçanın misalı var. Bir müştəriyə siçan və fil kimi baxmayacaqsan. Bir müştəriyə ya siçan kimi baxacaqsan, ya fil kimi ayırmayacaqsan. Eyni, bu da gəlir. Bu, deyək ki, Avropanın o bizə öyrətdiklərindən gəlir. Amma İslam da belə deyil. Fərq qoymayacaqsan sən kasıba varlığa qiyməti qoyarkən və yalandan çəkinmək, buna da mutəffifin çox əzəmətli ayə və ilmin mutəffifin əlləzinə izəttəli ələnəs yəstəbun və izəkəlumun əvu və zəmumun hum yuxsirun. Çəkidə və ölçüdə aldıranların payhalına o kəslər ki, cəmatdan bir şey aldıqda tam almaq istəyərlər, onlar üçün ölçüdə və ya çəkidə ziyana deməli onları salarlar. Bu da həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem'in de buyurduğu kimi bizi aldadan bizden değildir. Burada da en dikkatli bir məqama yöneldim, bitirirəm. Sosial şəbəkədə insanları malının keyfiyyətli olmağına, treyninglərinin keyfiyyətli olmağına, networking görüşlərinin keyfiyyətli olmağına çağıran insanlar var. Bax, aramızda da bəlkə var. Lütfən edə biləcəyiniz bir şeyi söz verin. Edə biləcəyiniz və bu marketingdə də belə deyil. Bir məhsulun keyfiyyəti deyə soruşulduqda həmin məhsulun üzərində yazılan göstəricilərə xidmət edən, istənilən məhsul keyfiyyətlidir. Bunu biz özümüzdə də göstərməliyik ki, yalandan çəkinmək və bizi aldadan bizdən deyil hədisinə əməl etməliyik. Təşəkkür edirəm. Şimarətə çox təşəkkür edirəm. Çox sağ ol, gözəl bacım, iştirakın üçün də, çıxışın üçün də. Bayaqdan həyəcanını səhnədən hiss edirəm, Adar. Yəni, səhnədəki həyəcanı mən aşağıdan baxıram, səni hiss edirəm. Nə idi bu həyəcan? Məhz elə özü də istəyirdi ki, halallığı əməl edəsin. Heç kəsin haqqına girməsin, çünki çıxışçılar bir-birlərini istəyirlər ki, yəni, onlara da zaman qalsın. Biz ticarətdə halallıqdan haqqında Çınara xanım dediklərinə qulaq asdıq. Tez-tez ticarətə aid